Salam dostlar, növbəti məntiq məsələmizə baxırıq və qeyd edim ki, bu məsələni hörmətli izləyicilərimizdən biri bizdən şərh bölümündə məsələnin həlli ilə bağlı yazmışdı və biz də bu videonu çəkmək qərarına gəldik və indi isə keçək izləyicimizin qeyd etdiyi məsələnin həllinə. Belə ki, bizə bu misal verilib və qanuna uyğunluğu tapıb, sual işarəsinin yerindəki ədədi müəyyən etmək bizdən tələb olunur. Və burada diqqətlə baxsaq, qanuna uyğunluğu müəyyən edə bilərik. Belə ki, mötərizənin içində olan ədədləri, mötərizədən sağda olan ədədlərin rəqəmləri hasilinə vurduqda cavab deməli, soldakı rəqəm eləyir. Gəlin bunu sizə göstərək. Deməli, baxın, 2-ni mötərizədən sağda 24 yazılıb. 2-ni 4-ə vururuq, cavab eləyir 8. Və 8-i 9-a vuranda, bu gördüyünüz 8-i mötərizənin içindəki rəqəmə vurduqda 72 cavabı alınır. Eyni qaydada 3-ü 2-yə vururuq, cavab eləyir 6. 16-nı 6-ya vuranda cavab elədi 96. 6-nı 1-ə vuranda cavabımız eləyir 6. 14-ü 6-ya vurduqda cavab eləyir 84. Və bizim misalda da 4-ü 1-ə vuracağıq, eləyir 4. Və 4-ü biz neçəyə vursaq 68 eləyir. 68-i 4-ə bölürük və sual işarəsinin yerindəki cavab 17 cavabını tapmış olduq. Doğru cavabımız C bəndi 17. Əziz dostlar, sizin də məntiq məsələləri haqqında hər hansı sualınız varsa, şərh bölümündə bizdən soruşa bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.